18 il birlikdə ömür sürmüşük, həyat keçirmişik. 18 ildən sonra məni xalam qızı ilə dəyişibdi. Yəni mənə xəyanət edirmiş bu illər ərzində, mən bunu bilmirdim. 18 ildir ki, həyat yoldaşı ilə bir yastığa baş qoyan Mehriban xanım yoldaşının onu xalası qızı ilə aldatdığını deyir. Mehriban xanımın dediyinə görə onların münasibəti gənclik vaxtlarından başlayıb. O isə buna əhəmiyyət verməyib. Ən son isə xalası qızını 17 il əvvəl gördüyünü deyir. Mehriban xanım düşünüb ki, yəqin zaman öz işini görüb, lakin 17 ildən sonra oğlunun ad günündə xalasının qızını öz evində görəndə fikrini dəyişib. Mehriban xanım deyir ki, sən demə bu illər ərzində onların münasibəti davam edib. İndi isə həyat yoldaşı onu və oğlunu ataraq həmin qadının yanına köçüb. Baxmayaraq ki, xalası qızı ərdədir və iki qız övladı var. Yəni, daha doğrusu gənc vaxtlarımda yəni, bunu hiss eləmişdim, özüm bilirdim. Ancaq düşünmüşdüm ki, xalamın qızı artıq ailə qurubdur. 14 yaşında bir qızı, 11 yaşında da bir qızı var. Yəqin ki, ailə qurandan sonra mənim həyatıma müdaxilə etməyəcək. Sən demə, mən yanılırmışam. Yəni, düşünürdüm ki, bu illər ərzində xalam qızının ailəli olmağına baxmayaraq, onların yenə də münasibətləri olubdur arada. Çünki o 17 il bizim evimizə ayaq basmayıbdır. Baxmayaraq ki, ərə getməmişdən qabaq, ailə qurmamışdan qabaq bizim evimizdə yoldaşı ilə münasibəti olmuşdu onun. Yəni, bu haqda mənim yoldaşım da mənə demişdi vaxtı ilə özümə. Ancaq mən buna əhəmiyyət verməmişdim, çünki xalamın qızı ailə qurub 17 il bizə gəlməmişdi. Lakin keçən il, oktyabr ayının 14-də mənim oğlumun ad günü olanda xalamın qızı bizə gəldi. Yəni, oğlumu təbrik etmək adı ilə 17 ildən sonra bizə gəldi. Mən də onu yəni, pis qarşılamadım. Mən başa düşürdüm ki, bu illər ərzində niyə bizə gəlməyibdi. Yəni, yəqin ki, ehtiyat edirdi ki, mənim yoldaşım onun yoldaşının üzünə elə bir söz deyə bilər ki, yəni, həyatı alt-üst olar. Ona görə də o bizim evimizə ayaq basmayıbdı. Lakin 17 ildən sonra bu adam yenidən risk eləyibdi. Həyat yoldaşına da, yəni bir saatin içində ər dəyişib bu insan, belə deyək də. Ərindən boşanıb, yoxsa necədir? Xeyr, boşanmayıbdır, qətiyyən boşanmayıbdır. Yəni bu adam oktyabrda mənim oğlumun ad gününə gəlmək bəhanəsi ilə bizə gələndə, yoldaşım ona dedi ki, mən ev axtarıram, gör siz tərəflərdə ev varmı? Bilirdi evi yoldaşım. Yəqin ki, evdən çıxmaq haqqında plan cızırdılar. Mən belə düşünürəm ki, xalamın qızı ilə bu ikisi plan cızırdılar evdən çıxmağa. Yəni bunu da mənə eşitdirmək məqsədiyinə mənim yanımda yoldaşım xalamın qızından soruşub ki, gör siz tərəflərdə ev var, yəni ki, mən artıq evdən çıxmaq istəyirəm. Yəni, bunlar plan cızırdılar. Bu yaşda 48 yaşın içində olan bir kişi və 41 yaşın içində olan bir qadın iki dənə qız övladı, yəni 14 yaşında biri, 11 yaşında biri bu illər ərzində, yəni bu boyda qızı olan qadının yenidən öz əri ola-ola qızışıb öz xalası qızının əri ilə gizlicə ailə həyatı yaşayacaqları mənim ağlıma gəlmirdi. Xalam qızı ona deyib ki, sən evdən çıx, yəni Mehribanı at çıx, mən də evdə bir şuluq salacam, ərimdən çıxacağım. Bəli, mənim yoldaşım ona görə noyabr ayında evdən çıxıbdı, gizlicə ev tutub qalıb orada, mənim xəbərim olmayan bir yerdə. Hətta qaldığı yeri öz doğma övladından belə gizlədibdi. Yəni, doğma övladını bu neçə ay ərzində qətiyyən axtarmayıbdı, telefonlarına cavabıyıbdı. İndi inşaat institutunun yanında məhlə evi var, orada yataqxanalar var. Yəni, o yataqxanada qalırlar. Kirayada. Bəli, kirayada qalırlar. Birlikdə gizli, pozğun, əxlaqsız bir həyat tərzi keçirirlər. Yəni, mən xalam qızının bu dərəcədə... Yaxşıq, bir şey deyim. Siz gəldiniz, onları gördünüz, tutduz, yəni bir yerdə tutduz. Xalanız qızına demədinizmi ki, bu mənim, siz mənim xalam qızısınız da, mənim ərimi niyə əlimdən alırsınız? Mən bu sualı ona verəndə o mənə belə cavab verdi ki, bu sualı sən öz ərinə verməlisən. Yəni, sənin ərin özü məndən yapışıbdır. Mən də dedim ki, o kişidir. Ola bilər ki, kişi hər bir qadına meyil edə bilər. Yəni, kişilər ümumiyyətlə qadına meyillidirlər. Bəs sən necə olur ki, ərli qadın ola-ola, abrını, həyanı ayağının altına atmışsan, özü də iki yekə ərlik qızın var sən. Qarşı tərəf olaraq Mehriban xanımın həyat yoldaşı ilə əlaqə saxladıq. O isə belə bir şeyin olmadığını və tək yaşadığını dedi. Mehriban xanımın bütün iddialarını rədd etdi. Birinci, mən ondan ayrılmışam, bir mənim yoldaşımdır, mən abinə söz eləmişəm, amma bu iki. O, sənət göstərir, bizə qanun şəkildə ayrılmamışsınız yəni. Yəni, ayrı bayram ayrılmağa necə ayrılmışam, siz gəncəm, şimdi məhkəmədə sənətlərimi verməyiz mənim ayrılmağa. Mən zorla evimdə saxlamaq istəyirəm, neynə məlum? Təhkir edib evdə mən sizi qovubdur. Nə xalasınız, boş söhbət, onu deməyinlə nə xalasınız? Onun heç xalasınız adı yoxdur, götürülmə adamdır, nə xalası qızı? Əsiyyət kimi kimdən, əli kimdən qalmıram, olan onda tək yaşayırsan, mən kimdən qalıram, nə danışırsınız?